Beş farakətdir bizim kənddə. O çayın qırağında olduğuna görə ona çay kənd deyirdilər. Əsli adı o Şişdağ, Qoturdağ, Ağdağ. Uşaqlığım kənddə keçib. Qanqanlı rayonun yanında bulaq vardı orada. Bizim bir dəvəmiz vardı. O dəvə ilə gedərdi quğuya, Xaçməzə buradan. 1948-ci ildə quraqlıq olub burada. Malakan gəldi kişiyə baxdı. Dedi ki, ada canım, bələnçi adamı dağlılar olurdu orada. Bizim sovetliyiydi. Cavanlara məsləhətim oldu ki, pis yollara düşməsinlər. Bismillahirrahmanirrahim. Euzubillahimineşşeytanirracim. Allah nələt eləsin şeytana. Mən Sumqayıt şəhərinin Prekeşür kəndində anadan olmuşam. 32-ci ildə uşaqlığım kətdə keçib. Kənddə olmuşam. Sonra gelmişəm, orta məktəb oturandan sonra, onda 7 illikdir məktəb. Sorandan sonra gelmişim Bakıda, Çornigorod'da şoförü okumuşum. 6 ayda orada şoförü okumuşum. Onu kurtarandan sonra gelmişim Sumqayıt şəhərində Zapramusor adlı upravleni vardı, Trest vardı. Orada işe girmişim. İşe girmişim, orada şoför maşın veriblər mənə işləmişəm. Sumqayıt şəhərinin tintilərində hər yerdə işləmişəm mən. Kətdə misal üçün heyvanları olub da, heyvan saxlamışıq biz. 1948-ci ildə quraqlıq olub burada. Mən heyvanları götürüb gelmişəm Əngəlana, Altıağac rayonunda Əngəlana. Əngəlanda, aşağı Əngəlanda, yuxarı yox, aşağı Əngəlanda. Orada heyvanları saxlamışam qışacaq. Qışda da yığışıb gəlmişik kəndə. Kənddə kəndin böyükləri, misal, rəhbər işçiləri olub. Mənim qaynatam olub Mir Həsən. Sonra müharibə başladı, daha heç bilmədik ki, o öldü, qaldı, yoxdur. Kənd səviyyəti mənim əmim oğlu Mir Qasımdır. Asil Nəsirova mənim atamın əmsi idi. Kəndin mollası, axunu idi o. 37-ci ildə onu gəldilər ki, tutsunlar, aparsınlar. Evladı da yox idi. Əmmin oğulluğa götürmüşdü o. Hələ bir yerdə yaşayırdı əminlə. Bir dəstə bir dəfə gəldi onu aparmağa. Apara bilmədilər. Sonra bir malakan gəldi. Malakan gəldi kişiyə baxdı. Dedi ki, ada canım, bələnçi adamı aparmaq olmaz. Qonşuları çağırın, bir axt yazıq ki, ölüb kişi. Axt yazdılar ki, ölüb. Qaldı kişi. Götürdü, axt yapardı, verdi. Mənim bir əmim vardı. Səməd o Mir Səməd, Mir Fatullaoğlu, Bakının merinin yanında işləyirdi.
Sonra oradan gönderdiler onu Uzar'a. İzraçimin tadına, şöbesine işlemeye. Oradan da sonra muharebe düştü. Muharebeye gönderdiler diye cemaati. Bu gelmeyi, bunu göndermediler. Dedi o ben de gelirim, cemaat gelirim. Gitti. Gitti sonra Keş'ten mektubu geldi ki yaralandım, gittim balinesiye. Hele o mektubu oldu daha. Haber olmadı. Ekteriş verdi. Cevap geldi ki içkin düşür. Daha beş para kentti bizim kentte. Bizim kentten aşağı Bedirli kendi deyirdiler. Adı. Ondan bu yana Nağdiliydi. Bizim kent Orsoga deyirdiler. Sonra keçir ondan yukarı Xəlli kendi deyirdiler. Bir de Zərbəçili kendi deyirdiler. Dağlılar olurdu orada. Bizim Sovetliydi. Beş para kentti. O çayın kırağında olduğuna göre ona çay kent deyirdiler. Əsli adı o pir vardı orada, Pirəkeşpir. O pirin adı idi. Kendin adı o Pirəkeşpir deyirdi. O məktəb birden oldu böyle. Onda müdürü bizim öz kəsçimiz deyirdi, yaver kişi. Allah rahmet eylesin, rahmet eylesin. O mektebin tikilişini ben diyebilirim, kim tiktirir, o yalan olar. Çünkü benim, benden kabağı tikilir. Bahçı olup kendimizde, mezad olup, meçestra otağı olup mektebin yanında. O vakti meştağıya bakıp. Meştağıya bakım. Ondan sonra gelip Suburay'ta. Şiş Dağı, Qotur Dağı, Ağ Dağı, sonra Hüleyli, kendin dövresinde olan dağlardı. Ben o diyem verim cemaat koy buldu at tarayamsın. Kendin cemaati özü. Hani yani o vakitte eşitmişsiniz? Hele resmiyette de gelip onlar. Kanlı Bey'in yanında bulağı vardı orada. Kara bulağı deyirdiler. Heyvandarlığına meşgul oldular. Kışta gelirdiler, kertte olurdular. Yayda, yazda gelirdiler yeylağa, Altıyağaz'a. Əkinçilik olub, bostançılık olub, üzümçilik olub. Bizim kertte bunlar hamısı olub. Arpa əkirdiler, təxil əkirdiler, buğda əkirdiler, bostandı. Çayın qırağlarında motor qoyurdular sulamağa. Su vururdular çaylarını, sulayırdılar. Rəhmətli atam, bizim bir dəvəmiz vardı. O dəvə ilə gedərdi Qubuya, Xaçməzə, buradan ağ neft aparardılar. Tuluqlarda dəviyə yükləyib, aparıb orada almaya, armada. Buğdu yerine değişip getirirdiler. Yiyirdik, dolanırdık. Bizim kentte işleyenler ki vardı o vakti. Muharibiydi de. Biz cemaat hamısı muharibiye kömek edirdik.
kömək eləyirdi. İşləyirdilər, kömək verirdilər müharibəyə. Sonra ondan sonra onların hamısına medal verdiler, arxa cəbhə medalı. Mənim misalsın, qaynanam da vardı, bacım da vardı, yeznəm də vardı, yeznələrim ikisi də vardı. Mənə bir dənə arxa cəbhə medalı veriblər, 41-45. Bir də 41-45'in 70 illiyi yubiley medalı veriblər. Qardaşım Lətif Ximzavodda işləyirdi. Ximzavodda işləyirdi, özü də peredovo işçi idi. Allah onu rəhmət eləsin, rəhmətə yedir. Hələ indi də onun şəkli pasot nizadlarda saxlayırlar. Sumqayıtdə işləyirdim. Bizim bir upravləşimiz vardı, Abdullayev Məzahir. O cəmaatı çağırdı bu. Orada işçiləri ki, gəlin sizə torpaq verək buradan, ev tikin. O torpaq verdi, bu evləri yerin verdi bizə. Sonra o 1000 manatdı. O vaxtın pulu ilə su da verdilər bizə. Tikdiyi o sudan da elə iş yerini də tutdular bizdən. Süpürfasat zavodunun yanında baraklar vardı o vaxtı. Ondan o yani kərpizin zavod vardı. Sonra Almi Zavodun qabağında baraklar vardı. Eski ilə Ozren arasında baraklar vardı. Ondan bu yana test deyirdilər. Elektrostansa testi. Orada baraklar vardı, mağazın vardı. Saturn mağazını deyirdilər. Ermeni idi işte. Burada Ximistroyda icra hakimi, sonra Vayankom zavodu, Sud, Prokurul, hamısı Ximistroyda o iki mərtəbə binalardaydı. Ondan sonra yavaş yavaş köçdü. BTZ klubu var, onun qabağında baraklar vardı. Ezan barak diyor burada. Burada Pasorka'da baraklar vardı. Burada zaten nerede o? Filyenler, Nemesler burada yaşayırdı. Bir de tuzağlar. Gündüz aparırdılar, onlar Storka'da işleyirdiler. Əxşəm gətirdilər orada, yatırdılar, dururdular, yeməkləri dadlar. Sonra Ximistroydan bu dadlar köçdü. BTZ klubunun qabağında baraklar vardı. Orada prokurul dad, icra kimi o barakları yerləşdirdilər. Hə belə tikinti yetdikcə onları da yerləşdirdilər. Doxsan üçüncü ildə Meşədə gedmişəm İrana. Oradan gələndən sonra biraz keçib 94-cü ildə Kərbəlaya gedmişəm. Gəlib biraz keçəndən sonra da 2007-ci ildə hacı edmişəm. Cavanlara məsləhətim odur ki, pis yollara düşməsinlər. Valideynlərinin sözünə baxsınlar. Hər
satanın sözüyle gelmesinler. Düşürüp de narkomandan zaten olmasınlar. Çok, çok sağ olsun gelmişsin. Murat, gelin benim yaza salmışsın. Allah razı olsun.